Hacıqabı rayon sakini itkin düşüb. RTV Daxili İşlər Nazirliyini istinadən xəbər verir ki, Hacıqabı rayon sakini 2003-cü il təvəllüdlü Təhməzova Tünzailə İlham qızı yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Təhməzovanın əlamətləri: boyu 1.71 cm, qara saçlı, orta bədən quruluşlu, gözlərinin rəngi qəhvəyidir. Evdən çıxan zaman üzərində göy rəngli gödəkçə, qara rəngli şalvar və qara rəngli ayaqqabı olub. Şəkildə gördüyünüz qadını tanıyanlardan və barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və ya Hacıqabı rayon polis şöbəsinə 055-717-87-84 nömrəsinə məlumat vermələri xahiş olunur.